Aprelin 26-sında Azərbaycan Respublikasının Əqli Mülkiyyət Agentliyinin təşkilatçılığı ilə Ümumdünya Əqli Mülkiyyət Təşkilatının elan etdiyi Beynəlxalq Əqli Mülkiyyət Gününə həsr edilmiş Əqli Mülkiyyət Müasir Mərhələdə mövzusunda dəyirmi masa keçirilib. Dövlət orqanlarının rəsmiləri, millət vəkilləri, elm və təhsil müəssisələrinin əməkdaşları, sahə üzrə mütəxəssislər və digər şəxslərin iştirak etdiyi tədbiri giriş sözü ilə açan agentliyin idarə heyətinin sədri Kamran İmanov artıq 23 ildir ki, ölkəmizdə 26 aprel Beynəlxalq Əqli Mülkiyyət Gününün geniş qeyd olunduğunu bildirib. Onun sözlərinə görə, hər il aprelin 26-sında keçirilən bu tədbirlər fərqli mövzulara həsr olunur və bugünkü dəyirmi masanın mövzusu müasir dövr əqli mülkiyyət məsələləri ilə bağlıdır. Kamran İmanov çıxışı zamanı əqli mülkiyyət sayəsində görülən işlər və hazırda Azərbaycanda əqli mülkiyyətin mövcud durumundan ətraflı bəhs edib. Ardınca Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Ombudsman Səbinə Əliyeva çıxış edərək bildirib ki, Ermənistan ölkəmizə qarşı bir çox müharibə cinayətləri törədib. Bu ölkənin əsrlər boyu milli mədəni irsimizi, rəqs nümunələrimizi, kulinariya incilərimizi mənimsəməyə çalışdığını diqqətə çatdıran Səbinə Əliyeva, Professor Kamran İmanovun erməni yalanlarının ifşa edilməsi ilə bağlı yazdığı kitablar və həmin nəşrlərin xarici dillərdə olan nümunələrinin qiymətli mənbələr olduğunu qeyd edib. Dəyirmi masa iştirakçıların çıxışı və əqli mülkiyyət sayəsində apardıqları müzakirələrlə yekunlaşıb.